Danışır Mahaçqala, axşamınız xeyir olsun, hörmətli dinləyicilər. Dağıstan Radiosu ilə Azərbaycan dilində verilişə başlayırıq. Mikrofon qarşısında jurnalist Söhrən Musayeva, rejissor pult arxasında Mina xanım Mamayeva. Mahaçqalada Rəsul Həmzətov adına Milli Kitabxanada Yedinay Rusiya Partiyası Regional Siyasi Şurasının müşavirəsi keçib. Dağıstan şöbəsinin katibi, Xalq Yığıncağının spikeri Xizri Şıxsəyidov qeyd edib ki, Regional Siyasi Şuranın tərkibi 40% təzələnib. Bunun 18% gənclər və 30% qadınlardır. Tədbir iştirakçıları 2017-ci ilə regional şöbənin iş planını təsdiqləyib. Sonda təntənəli surətdə Yedinay Rusiyanın yeni üzvlərinə üzvlük bileti təqdim olunub. Rusiya Federasiyasının baş naziri Dmitri Medvedevin rəhbərliyi altında keçmiş müşavirədə 2016-cı ildə Rusiyada sosial-iqtisadi inkişafın təmininə istiqamətlənən hökumət planı tətbiqinin təxmini yekunları nəzərdən keçirilib. 2017-2025-ci illərə Rusiya Federasiyası hökuməti fəaliyyətinin kompleks plan layihəsi barədə məsələ diqqət mərkəzində durub. Rusiya hökumətinin sədri Dmitri Medvedev ölkə subyektlərinin ali icra orqanlarının rəhbərlərinə uşaq doğumu ilə əlaqədar ailələrin dəstəklənməsi üzrə imtiyazların qorunub saxlanmasına diqqət yetirməyi tapşırıb. Dağıstan Xəzəryanı dövlətlərlə işgüzar və dostluq münasibətlərini möhkəmləndirmək əzmindədir. Respublikanın Milli Siyasət Nazirliyinin yaydığı məlumata əsasən bu, cari ilə qarşıya qoyulmuş prioritet tapşırıqdır. Azərbaycan, Türkmənistan, İran və Qazaxıstan rəhbərliyi ilə birgə Respublikamız fəaliyyətdə olan bir sıra razılıqları yenidən nəzərdən keçirəcək. Dağıstan eləcə də Hindistan, Yaponiya və Çinlə əməkdaşlıq barədə razılıq imzalamağı planlaşdırır. Dərbənd rayon müdiriyyətində keçmiş yığıncaqda bələdiyyə rəhbəri Məhəmməd Cəlilov 2016-cı il uğurlu olub və bir sıra mövqələri möhkəmlətmək mümkün olub. İlin yekunları üzrə bütün bələdiyyələr arasında vergi toplanışı, üzüm yığını və bir sıra digər istiqamətlərdə birincilər sırasındayıq. Cari ildə iqtisadiyyat və kənd təsərrüfatı sahələrində problemli sektorları müəyyən etməliyik deyə qeyd edib. Bələdiyyə başçısı müdiriyyət kollektivinə və rayon sakinlərinə fəal, konstruktiv və məhsuldar əməyə görə təşəkkür edib. Yığınca gedişində Məhəmməd Cəlilov rayon ərazisində fəaliyyət göstərən hər bir müəssisə üzrə Respublikanın önəmli inkişaf layihələrinin tətbiqi, monitoringini keçirməyi tapşırıb. Tədbirə toplaşanlar kənd təsərrüfatı məsələlərinə diqqət yetirib. Qeyd olunub ki, cari ildə 400 hektarda yeni üzümlüklər, 20 hektarda isə intensiv bağ salınacaq. 2 yeni fermer heyvandarlıq təsərrüfatı təşkil ediləcək. Respublika əhalisinin demək olar ki, 55% yaxud 1 milyon 600 min nəfəri kənd ərazilərində yaşayır. Aqrar region olan Respublikamızın kənd ərazilərində əhalinin məşğuliyyəti başlıca problem olaraq qalır. Məlum məsələdir ki, aqrokompleksin inkişafı potensialına malik Dağıstan öz ərzaq təhlükəsizliyini təmin edir, eləcə də ölkənin ərzaq təhlükəsizliyinə töhfə verə bilir. Ötən il gedişində 46 nəfər Dağıstan fermerlərinə, ailə fermalarının inkişafı məqsədlərinə 5 milyon rubl məbləğində dövlət yardımı göstərilib. 129 nəfər isə yeni işə başlayan fermerlərin dəstəklənməsi proqramı üzrə 1,5 milyon rubl məbləğində qrant əldə edib. Dağıstanda uzun əsrlər boyu heyvandarlıqla məşğul olunur. Regionun təbii iqlim şəraiti qoyunçuluğun inkişafına daha münasibdir. Ötən il gedişində Respublikamızda 3 milyondan çox quzu çəpiş əldə olunub. Orta göstərici hər 100 ana qoyuna 92 quzu təşkil edib. Hazırda emal sexlərinin təşkili diqqət mərkəzində saxlanır. Ötən il gedişində Respublika miqyasında sutqada 2700 ton istehsal gücündə 6 süd emalı və 5 ət emalı sexi işə salınıb. Dərbənd rayon aqrarçıları mövsüm gedişində 4 məhsul əldə edir. Müşənbə altında sarımsaq və turp əkininə hələ payızın sonunda başlanır. Həyətyanı sahələrdən əlavə rayonda Yuk Agra Holding şirkətinin soğan, kartof, göy və kələm əkini üzrə nəhəng investisiya layihələri tətbiq olunur. Sabnava kəndində becərilən çiyələk Respublika hüdudlarından kənarda da kəndi tanıdır. Ümumiyyətlə, ötən il Respublikada 1450 hektar ənənəvi bağ və 250 hektar intensiv bağ salınıb.
Tərəvəzçilikdə damla suvarma sistemindən istifadə məhsuldarlığı 2 qat artırır. Ötən il qeyd olunan üsuldan 1000 hektar ərazidə istifadə olunub, 172 hektar sahədə pərnik salınıb. Ötən məhsul ilində Respublikada 148 min ton günəş meyvəsi toplanıb, 82 min ton üzüm yerli müəssisələrdə emal olunub. Yaz aylarında 600 hektar, payızda 1500 hektara yaxın yeni üzüm bağları salınmışdı. Siz xəbərlər buraxılışını dinlədiniz.